Gələcəyə gənclikdən başla. Liderlik qabiliyyətini inkişaf etdirmək hər bir gəncin öz əlindədir. Bunun üçün isə bilik, ideya və təcrübə lazımdır. Gələcəyin liderlərini inkişaf etdirmək üçün Azərbaycan Gənclər Fondu və Asan Xidmət gənclik proqramını elan edir. Proqramın məqsədi gənclərin liderlik qabiliyyətinin inkişaf etdirilməsi, onların potensialının hər tərəfli təkmilləşdirilməsidir. Proqram təlimləndirmə, təcrübə, ideyaların dəstəklənməsi və məzunlarla iş komponentlərindən ibarətdir. Təlim komponentində gənclər peşəkar xarici və yerli təlimçilərin təlimlərində iştirak edəcək və dövlət qurumlarının rəhbər şəxsləri ilə görüşəcəklər. Təcrübə komponenti çərçivəsində dövlət qurumları, beynəlxalq təşkilatlar və aparıcı şirkətlərdə ödənişli təcrübə keçəcəklər. Məzun liderlərə fərdi ideyalarını reallaşdırmaq üçün xüsusi dəstək veriləcək. Onların karyera inkişafı təşviq olunacaq. Gənclik proqramına bakalavr təhsili almış 27 yaşa dək gənclər müraciət edə bilər. Proqrama qoşulmaq üçün genclider.az saytına daxil olub qeydiyyatdan keçin. Gənclik, gənc liderlərin inkişafı konsepsiyası.